Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xəzri MTK yaşayış kompleksində qanuni 3 otaq, 85 kvadrat təşkil edən mənzilimizin təqdimatını edirəm. Dəyərli izləyicilərimiz, nəzərinizə çatdırım ki, mənzilimiz 2 eyvandan ibarətdir. Otaqlar dəhliz vasitəsilə bölünür ki, həmin bu dəhliz istiponla təhciz olunub və hər bir otağın tavanında çil-çırağı, gizli işıq və spotuna kimi yığılıb. Nəzərinizə çatdırım ki, hamam otağı və sanitar qovşaq hər birisi addenlidir. Mənzilimiz 14 mərtəbənin 4-cü mərtəbəsində elə bir kompleksdə yerləşir ki, kompleks mərkəz yolun tam kənarında Xəzri MTK yaşayış kompleksi 525 nömrəli avtobus, 535 və 569 nömrəli avtobuslar işləyir ki, 525 nömrəli avtobus Memar Əcəmi metro stansiyasına, 535 Xırdalan şəhərinə, 569 isə yeni avtovağzala. Hal-hazırda qonaq otağını göstərirəm. Baxın, belə bir gözəl, geniş işıqlı qonaq otağı pərdələrinə kimi taxılıbdır və otaqlarımız isə bu dəhliz vasitəsilə bölünür. Nəzərinizə çatdırım ki, hal-hazırda mətbəxi göstərirəm. Meybel arası döşənilib istiponla təhsis olunur və eyvana çıxışı var ki, həmin bu eyvan isə magistral yola açılır. Yəni, panorama birbaşa magistral yoldur. Lift mövcuddur, kupça hazır, əldədir, ipoteka yararlıdır. Bu otağımızın eyvanı isə birbaşa kompleksin öz həyətyanı sahəsində açılır. Dəyərli izləyicilərimiz kompleksin həyətində yaşayış üçün lazım olan zəruri obyektlər hər birisi mövcuddur ki, məktəbindən tutmuş market bağçasına kimi. Digər yataq otağımız, qanuni 3 otaq 85 kvadrat, 119 min manatla satışa çıxarılıb, real alıcılarımızla qiymətdə razılaşmaq olar.